Xəbər verdiyimiz kimi, dekabrın 14-dən yanvarın 18-nə də bir neçə şəhər və rayonda sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq edilib. Sərt karantin rejiminə görə birinci və ikinci sərtləşdirmədə olduğu kimi vətəndaşlarımıza 190 manat bir dəfəlik müavinət veriləcək. Əgər sərt karantin rejimi uzadılarsa, yanvar ayında da 190 manat bir dəfəlik müavinət veriləcəkmi? Bununla bağlı son xəbər azın sualını cavablandıran Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyət Əlaqədar və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov bildirib. Nazirlər Kabineti yanında operativ qərargah dekabrın 14-dən yanvarın 18-nə kimi sərtləşdirilmiş karantin rejimi elan edib. Vətəndaşlara bu dövrə əhatə edən 190 manat bir dəfəlik müavinət veriləcək. Bunu aya bağlamaq düzgün olmaz. Növbəti mərhələdə bu ödəmənin verilib-verilməməsi ilə bağlı qərarı Nazirlər Kabineti yanında operativ qərargah verir. Göründüyü kimi Talıbov heç də aydın danışmayıb. Neytral danışaraq 190 manatın verilib-verilməməsi ilə bağlı qərarın hələ qarşıda qəbul olunacağını bildirib. Biz də ümid edirik ki, karantin rejimi aradan qaldırlar və hər birimiz öz maaşımızı özümüz qazanarıq.